Xəzər telekanalının aparıcısı Çiçək veriliş əsnasında maraqlı etiraf edib. Çiçək bəzi vaxtlarda anası Seva xanıma şikayətləndiyini deyib. O, vaxtı ilə anasının bir çoxlarına hörmət etdiyini və bunun əvəzində heç nə qazanmadığını vurğulayıb. Mənim anam da müğənni olub. Bir çox toya gedib. Orada həmişə musiqiçilərə köməklik edib. İndi də onu görənlər, "Ay Seva xanım, sizin vaxtınızda biz yaxşı qazanırdıq, pulumuzu kəsmirdiniz" deyirlər. Nə olsun, indi nəyə var, nəyə lazım idi bu?